Göyçayda şəhid İntizam Əkbəroğlu Qaçayevin anım mərasimi keçirilib. İntizam Qaçayev 2001-ci il dekabrın 14-də Göyçay rayonunun 2-ci Ərəbcəbirli kəndində anadan olub. Subay idi. İntizam Qaçayev 2020-ci ildən Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmət edirdi. Azərbaycan ordusunun əskəri olan İntizam Qaçayev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində vuruşmuşdur. Cəbrailin və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuşdu. İntizam Qaçayev oktyabrın 23-də Cəbrail rayonunda şəhid olmuşdur. Göyçay rayonunda dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına katılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15-12 ay 2020-ci il tarixli sərəncamına əsasən İntizam Qaçayev ölümündən sonra vətən uğrunda cəsur döyüşçü Cəbrailin azad olunmasına görə və Qubadlının azad olunmasına görə medallarıyla təltif edildi. Allah rəhmət eləsin. Etibar Bəşirov, Göyçay naminə.